su qovuşanının işğaldan azad edilməsi oradakı su anbarının tam istifadə edilməsinə imkan yarattı. Əvvəllər yalnız düşmənin istəyi ilə ildə bir neçə dəfə su görən su kanallarına artıq normal şəkildə su gəlir. Ümumi tutumu 5,8 milyon kubmetr olan su qovuşan su anbarından kanallara axan su bir çox ərazilərdə olan sahələrin su varılmasında da əhəmiyyətli rol oynayır. Belə ki, havaların quraqlı keçməsi və Kür çayında suyun səviyyəsinin aşağı düşməsi səbəbindən bu yay bəzi ərazilərin su varılmasında çətinliklər yarandı. Həmçinin Goranboy rayonunun bir neçə kəndində də eyni problem yaşandı. Neçə ki, işğaldan azad olunmamışdır bu ərazilər. Goranboy rayonu həmişə sudan qıtlı çəkib. Biz sol sahil tərtər kanalı vasitəsilə suyu mütəmadi ala bilmirdik, fasilələrdən alırdıq. Və nəzərdə tutmuşduq ümumi planlaşmadakı 5000 hektar sahənin su varılmasını həyata keçirdik. O da suyun gəlib-gəlməməyin nəticəsində məhsuldarlıq aşağı olurdu, su qıt olurdu. Həmçinin Goranboyda su varma kanallarının təmizlənmə işləri də aparılır. Rayonun Əlirzalı, Xan Qərvənd, Yeni Yol, Təhlə, Ballı Qayaq, Qızıl Hacılı, Balakürt, Cinli Bolsulu, Məşədi Qaralar və Evazallar kənd ərazilərində kanalların 83 min kubmetri lildən və alaqotlarından təmizlənir. 44 günlük müharibə dövründə bir çox sahələrdə olduğu kimi suvarma sayəsində də fəsadlar yarandı. Belə ki, düşmən tərəfindən atılan mərmilərin su kanallarına düşməsi nəticəsində bəzi yerlərdə dağıntılar əmələ gəldi və suvarmada müvəqqəti çətinliklər yarandı. Fəsadların aradan qaldırılması üçün idarə əməkdaşları ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyini məlumatlandırıb və mərmilər ərazidən götürüldükdən sonra təmir bərpa işləri görülüb. Hansı arxlarımızda atəş nəticəsində raket və ya mərmi düşməsi nəticəsində arxlarda problem yarandısa, biz operativ şəkildə anamayla bir yerdə o məsələləri, təcili arxları təmir eləmişik. Anamayla bir yerdə biz 48 raket mərmi çıxartmışıq bizim texnikaların vasitəsilə. Qeyd edək ki, Goranboy rayonuna sol sahil tərtər kanaldan oktyabr-noyabr aylarında gündəlik orta hesabla saniyədə 1,5 kubmetr suvarma suyu alınıb. Rayonun Xan Qərvənd, Yeni Yol, Qızıl Hacılı kəndlərində 1500 hektar 2021-ci ilin məhsulu üçün taxıl, bununla yanaşı 1400 hektar yonca sahəsi və 1100 hektar həyətiyanı sahəsi varılıb.